6-cı Bakı Beynəlxalq Humanitar Forumu artıq öz işinə başladı və təxminən bir neçə dəqiqə bundan öncə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Vitse-Prezident Mehriban Əliyeva məhz bu forumun açılışında iştirak etdilər. Yeri gəlmişkən qeyd edim ki, dövlət başçısı məhz bu forum çərçivəsində bir sıra vacib görüşlər keçirdi ki, bu görüşlər barədə irəliləyən dəqiqələrdə məlumatı verəcəyik. Təfərrüatları ilə qeyd edim ki, artıq 6-cı Bakı Beynəlxalq Humanitar Forumu 2 gün 25-26 oktyabr tarixində Bakıda keçiriləcək və bu forum çərçivəsində hansı məsələlər müzakirə ediləcək və hansı iclaslar keçiriləcək? Qeyd edim ki, 86 ölkədən 581 nümayəndə iştirak edir məhz bu tədbirdə və 24 beynəlxalq təşkilat qatılıb Beynəlxalq Humanitar Forumu. Yanımda Mədəniyyət Nazirliyinin aparat rəhbərinin müavini Vasif Eyvazadə var və o bizə ən çox məlumatı təqdim edəcək təfərrüatları ilə. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Vasif müəllim, hansı görüşlər nəzərdə tutulub və hansı məsələlər müzakirə olunacaq, hansı ölkənin baş nazirləri, millət vəkilləri və digər rəsmi nümayəndələri iştirak edirlər? Təşəkkür edirəm. Bildiyiniz kimi, biraz öncə Bakı Beynəlxalq Humanitar Forumunun açılışı elan olundu və cənab prezident çıxış elədi və bir sıra vacib mesajlar dünya ictimaiyyətinə bildirdi. Daha sonra burada həm UNESCO baş direktorun müavini, BMT baş katibinin müavini, Beynəlxalq Parlamentlərarası Birliyin rəhbəri və digər nüfuzlu şəxslər çıxış etdilər. Ümumiyyətlə, bu forumun əsas mövzusu yeni dünya və yeni insan formalaşdıraq, yaradıcılıq və insan inkişafına həsr olunmuşdur. Bu da təsadüfü deyil. Bilirsiniz ki, Azərbaycanda insan kapitalının inkişafına böyük önəm verilir və biz milli proqramımızı, yəni ölkənin milli proqramını, milli strategiyasını beynəlxalq səviyyədə təqdim etmək üçün xüsusi bir fürsət əldə etmiş olmuşuq. Və bu forum çərçivəsində kifayət qədər çoxsaylı ölkələr, qeyd etdiyiniz kimi 86 ölkədən məhz xaricdən gəlmişdir, lakin ümumi olaraq 97 ölkədən nümayəndə iştirak edir və eyni zamanda 24 beynəlxalq təşkilatdan və həmin qonaqların əksəriyyətinin forum çərçivəsində öz çıxışları var, müzakirələr və görüşləri var. Bilirsiniz ki, forumda həm təhsil və elm insan kapitalı kontekstində, eyni zamanda innovasiyalar yaradıcı iqtisadiyyatın mənbəyi kimi, daha sonra multikulturalizm sessiyaları, davamlı inkişaf məqsədlərinə dair Bakı Forumu əlavə olaraq İqtisadiyyat Nazirliyi ilə birgə təşkil olunur, o işinə başlamışdır. Həmçinin Bakı prosesinin 10 illiyinə və təbii ki, media üçün maraqlı olan yanlış məlumatlandırma siyasəti müasir dövrdə təhlükəsizliyə təhdid kimi kontekstlərdə mövzular müzakirə olunur. Bu mövzular kifayət qədər genişdir və burada dünyanın gündəliyini əhatə edən çoxsaylı məsələlər əksini tapmışdır və xüsusilə də BMT-nin 2030, yəni 2030 inkişaf məqsədlərinin bütün parametrləri bu forum çərçivəsində nəzərdən keçiriləcəkdir və təbii ki, Azərbaycan bu forumun 6-cısını keçirir və bu 6-cı olmaqla öz ənənələrini daha da inkişaf etdirir və yeni elementlər, yeni prioritetlər bu forumun məqsədlərinə və proqramlarına daxil edilmişdir. Yaxşı, bəs bu forumda 2 gün davam edəcək, forumda hansı ölkələrdən nümayəndələr qatılıb və baş nazirlər, müavinlər də var? Bəli, burada çoxsaylı ölkələrdən qonaqlar var. Əsasən, bir sıra ölkələrdən spikerlər səviyyəsində nümayəndələr var, spikerlərin müavinləri. Bilirsiniz, Rusiya baş nazirinin müavini Bakıda səfərdə və o açılışda çıxış etdi. Burada Estoniyanın spikeri var, Montenegronun nazirləri. Ümumiyyətlə, mən sizə deyim, 30-dan çox ölkədən nazir səviyyəsində, nazir və nazir müavinləri səviyyəsində, baş nazirin müavinləri səviyyəsində nümayəndələr var. Eyni zamanda 40-a yaxın xarici ölkə parlamentlərin nümayəndələri var, millət vəkilləri var, belə desək. Və bununla yanaşı, burada dünyanın müxtəlif universitetlərinin rəhbərləri var, rektorlar iştirak edirlər, eyni zamanda media nümayəndələri və təbii ki, beynəlxalq qurumların rəhbərləri. Qeyd etdim, 24 beynəlxalq təşkilat, burada həm BMT, UNESCO, Avropa Şurası, İRSİKA, İSESCO, İslam Əməkdaşlıq Təşkilatı və digər müxtəlif sivilizasiyaları və regionları, eyni zamanda bütün dünyanı təmsil edən beynəlxalq qurumlar iştirak edir. Bu bir növ həm dünyanın beynəlxalq qurumları, hökumətləri ilə qeyri-hökumət qurumları, ekspertlər, alimlər arasında fikir mübadiləsini aparan bir intellektual platformaya çevrilmişdir və bu platforma imkan verəcək ki, dövlətlər, beynəlxalq qurumlar öz gələcək prioritetlərində, fəaliyyətlərində məhz
bu amili nəzərə alsınlar və bu müzakirələrdə əldə olunan tövsiyə və fikirləri öz gələcək fəaliyyətlərində reallaşdırsınlar. Bax, bu deyirik ki, 30-dan çox ölkənin baş nazirinin müavini və yüksək rütbəli şəxslər formasında təmsil olunur və ümumilikdə 86 ölkədən nümayəndə, xaricdən gələn nümayəndə var və təbii ki, bu Azərbaycan mədəniyyətinin, tarixinin təbliği üçün möhtəşəm fürsətdir. Hansı işlər görülür forum çərçivəsində, nələr həyata keçiriləcək, hara aparılacaq qonaqlar, hara ilə tanış etdiriləcək, marşrut xətti varmı, bax bu barədə? Ümumiyyətlə, qonaqlarımız artıq 2 gün etibarən Bakıya gəliblər və dünəndən etibarən demək olar ki, qonaqlar üçün şəhər gəzintiləri, tarixi məkanlar, muzeylər və müxtəlif abidələrin ziyarəti təşkil olunmuşdur. Bugün də eyni zamanda axşam qonaqlar üçün xüsusi mədəni proqram var. Dahi Nəsimiyə həsr olunan xüsusi fəlsəfi belə bir nümayiş var və bu musiqili nümayişdir. Bu, təbii ki, mövzulara da uyğundur bu təqdim olunan mədəni proqram və bununla yanaşı digər qonaqlar üçün ayrı-ayrılıqda muzey və tarixi məkanlar açıq elan edilmişdir ki, sərbəst şəkildə üzərlərində olan bu bəclərlə sərbəst rahat istifadə edə bilərlər. Sabah da eyni cür tədbirin bağlanış mərasimini biz günorta vaxtı həyata keçiririk və günortadan sonra bütün qonaqlar üçün bütün tarixi məkanlara, mədəniyyət məkanlı olacaqlara turlar təşkil olunacaqdır ki, onlar bizim mədəniyyətimizi, tariximizi və dəyərlərimizlə tanış olsunlar. Təşəkkür edirəm. Çox sağ olun ətraflı məlumat üçün. Qeyd edeyim ki, Vasif Eyvazadə Mədəniyyət Nazirliyinin aparat rəhbərinin müavini Real TV-nin birbaşa efirində idi və 6-cı Bakı Beynəlxalq Humanitar Forumu barədə bizə ən son məlumatı və ümumiyyətlə forumun proqramını açıqladı. Qeyd edeyim ki, forum ümumilikdə 2010-cu ildən keçirilir və deməli bu forumun təşəbbüsçüləri Azərbaycan və Rusiya prezidentləridir. 2 gün davam eləyəcək forum çərçivəsində dünyanı narahat edən bir çox məsələlər də müzakirə ediləcək məhz burada təşkil ediləcək platformalarda. Belə, realist əməkdə davam edin.